Victor Hugo deyir ki, çəkicdən başqa heç nəyi olmayanın gözləri hər yerdə ancaq mismar görər. Göstərəcəklərimiz görmək istədiklərinizdir. Gecəniz xeyir. Efirdə 24 saatdır Baku TV-nin studiyasında Xəyal Orucuoğludur. Başlayaq anonslardan. Azərbaycanın Livandakı səfirliyi ilə bağlı xəbərimiz var. Səfirliyin boşaldılması ilə bağlı bir məlumat yayılıb. Buna aydınlıq gətirəcəyik. Baş prokurorluq erməni silahlı qüvvələrinin Gəncə ərazisinə vurduğu maddi ziyanın məbləğini açıqladı. Qəbələdə isə silahlı insident baş verdi, ölənlər və yaralı olan şəxs var. Bu barədə də birazdan təfərrüatı ilə sizə xəbərləri təqdim edib çatdıracaq. Xəbərimizə Livanla başlayacaq. Niyə Livanla? Çünki buradan birbaşa bizimlə, yəni Azərbaycanla əlaqəsi olan bir məlumat qeyd olunub, paylaşılıb. Xarici kütləvi informasiya vasitələrində Azərbaycanın Livandakı səfirliyinin təhlükəsizlik səbəbindən boşaldılması ilə bağlı xəbərlər yayılıb. Məsələ ilə əlaqədar Xarici İşlər Nazirliyindən Baku TV-yə verilən məlumata görə səfirlik fəaliyyətini davam etdirir, ancaq heyət qismən təxliyə olunub. Davam edirik. 4 il əvvəl vətən müharibəsinin getdiyi vaxtda ordumuzun qarşısında tab gətirməyən düşmən mülki əhalini də xatırlayırsınızsa hədəfə almaqla xalqımızın mübarizə əzmini qırmağa çalışırdı. Həmin vaxt ermənilərin ən çox hədəf aldığı yerlərdən biri də Azərbaycanın ikinci ən böyük şəhəri Gəncə idi. Düşmənin atdığı raket zərbələrinə tuş gələn bu tarixi şəhərimizdə onlarla mülki sakinimiz həyatını itirdi. Evlər dağıldı, mülki infrastruktura xeyri ziyan dəydi. İndi Baş Prokurorluq Gəncəyə raket atılmasının növbəti il dönümündə şəhərə dəyən ziyanın miqdarını açıqlayıb. Oktyabr 2020-ci il tarixdə Gəncə şəhərinə edilmiş terror hücumları faktı üzrə Harutyunyan Arayik, Vladimirovic və digərləri barəsində Azərbaycan Respublikasının Baş Prokuror tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 100, 116, 117, 120, 186, 214, 218, 228, 279-cu maddələrlə cinayət başlanmışdır. İstintaq zamanı qeyd olunan hadisələrin hər biri üzrə hadisə yerlərində baxış keçirilmiş, həlak olmuş şəxslərin, meyitlərinin tibbi ekspert tərəfindən müayinəsinin aparılması, habelə xəsarət almış şəxslərin almış olduqları xəsarətlərə dair tibbi rəylərin alınaraq iş materiallarına əlavə edilməsi, eyni zamanda xəsarət almış şəxslərin zərərçəkmiş şəxs qismində tanımalarına dair qərarların qəbul edilərək istintaq hərəkətlərinin həyata keçirməsi təmin edilmişdir. Gəncə şəhərinə hücumlar nəticəsində dövlət mülkiyyətində olan 21 sayda daşınmaz əmlaka zərər yetirilərək ümumilikdə 14.126.682 manat, xüsusi mülkiyyət üzrə 3.396 fiziki şəxsə məxsus 3.469 sayda daşınmaz əmlaka zərər yetirilərək ümumilikdə 72.407.444 manat, 85 fiziki şəxsə məxsus 92 nəqliyyat vasitəsinə zərər yetirilərək ümumilikdə 230.168 manat, 83 fiziki şəxsə məxsus sahibkarlıq obyektlərinə zərər yetirilərək ümumilikdə 597.350 manat, 1 fiziki şəxsə məxsus kənd təsərrüfatı obyektinə zərər yetirilərək 2400 manat olmaqla, ümumilikdə 3565 fiziki şəxsə məxsus daşınmaz və daşınar əmlaklara zərər yetirilərək 73.237.362 manat, həmçinin bir hüquqi şəxsə məxsus bir daşınmaz əmlaka zərər yetirilərək 285.946 manat, 11 hüquqi şəxsə məxsus sahibkarlıq obyektlərinə zərər yetirilərək ümumilikdə 60.205 manat olmaqla, 12 hüquqi şəxsə məxsus daşınmaz və daşınar əmlaklara zərər yetirilərək 346.151 manat olmaqla, nəticədə xüsusi mülkiyyət üzrə ümumilikdə 3577 fiziki və hüquqi şəxslərə məxsus daşınmaz və daşınar əmlaklara zərər yetirilərək 73.583.514 manat olmaqla, ümumilikdə Gəncə şəhəri ərazisində 21 sayda dövlət mülkiyyətinə 3565 fiziki şəxsə və 12 hüquqi şəxsə ümumilikdə xüsusilə külli miqdar təşkil edən 87.710.196 manat məbləğində qəsdən maddi ziyan vurulmuşdur. Ümumiyyətlə, 30 il ərzində Qarabağın nəinki tarixi, mədəni din abidələri,
infrastrukturu, hər daşı, torpağı da erməni terroruna məruz qalıb. Təbiəti ekosid nəticəsində tamamilə məhv edilib. İşğal dövründə su ehtiyatlarının çirkləndirilməsi, meşələrin yandırılması taktikası Ermənistanın ekoloji terror siyasətinin əsas elementlərindən biri olub. Torpaqlarımızı azad etsək də çox təəssüf ki, cəzasızlıq mühiti səbəbindən bu ölkə hələ də bölgə üçün əsas təhlükə mənbəyi olaraq qalır. Əsas Ermənistanın dağ mədən sənayesinin Cənubi Qafqazı ciddi ekoloji fəlakətlə üz-üzə qoyması dərin narahatlıq doğurur. Ekoloji problemlerin beynəlxalq siyasətin mövzusu olmasının əsas səbəblərindən biri də onun həlli yollarının mürəkkəbliyidir. İndi Ermənistan kimi ölkələr belə prosesə tövbə vermək yerinə vəziyyəti daha da qəlizləşdirir. Bu ölkənin qanunsuz dağ mədən sənayesinin fəaliyyəti bütövlükdə Cənubi Qafqazın ekologiyasının zəhərlənməsinə yönəlib. Azərbaycanın dəfələrlə müraciət etməsinə baxmayaraq, beynəlxalq təşkilatlar bu məsələyə heç bir reaksiya vermirlər və Ermənistanın ekoloji terrorunun qarşısı alınmış. Və onu da qeyd etmək lazımdır ki, bu müəssisələrin çoxu Ermənistan ərazisində birgə müəssisələrdir, yəni bəzi qərb ölkələri ilə müştərək yaradılmış müəssisələrdir və bu müəssisələr də həmin bu terroru törədirlər. Amerika Birləşmiş Ştatlarının bu cür müəssisələri var, Almaniya ilə birgə müəssisələri var. Ekspertlər bildirir ki, Qərb bu prosesdə də ikili standartlara yol verir. Ermənistanın ekoloji terroruna göz yumulur. Ona sanksiyalar tətbiq edilmir. Bu da Ermənistanı qanunsuz əməllərini davam etməsinə təşviq eləyir. Ermənistan ərazisindən keçərək Azərbaycana axan çayların çirklənmə və bununla da zəhərlənmə risklərinin yüksək olması faktı ölkəmiz üçün ciddi problemdir. Qeyd edək ki, hazırda Azərbaycanda iqlim dəyişmələri səbəbindən su qıtlığı da müşahidə olunur. İl bə il biz çaylarda su səviyyəsinin azaldılmasını şahid oluruq. Xəzər dənizində səviyyəsi azalır. Azərbaycan su çatışmamazlığından əziyyət çəkir. Bu, Azərbaycan prezidentinin bir müddət əvvəl Bakıda Prekop 29 iştirakçılarına ünvanladığı müraciətindəndir. Həm su qıtlığı, həm də ölkəmizin su hövzələrinin önəmli ekoloji təhdid altında olması gerçəyi Ermənistanın ekoterroruna qarşı mübarizəni qarşımızda önəmli bir öhdəliyə çevirir. Qeyd eləmək lazımdır ki, Ermənistandakı 26 mədən şirkətinin 12-si Qərbi Zəngəzur tərəfdə yerləşir. Bu isə ətraf mühit üçün ciddi risklər yaradır. Bugün Ermənistan hansısa bir ekoloji proqrama qoşulub mu? Əlbəttə ki, yox. Ermənistana heç bir beynəlxalq təşkilat bu istiqamətdə ciddi təzyiq göstərmir. Ermənistanın həm işğalçılıq siyasətinə necə göz yumulurdusa, bugün Ermənistanın həyata keçirdiyi ekoloji terrora da heç bir beynəlxalq qurum təəssüf ki, ciddi təzyiq və yaxud da tədbir görmək istəmir. Azərbaycan Ermənistandan fərqli olaraq bir çox beynəlxalq ekoloji proqramlara qoşulub. Bu ölkəmizin ekologiyaya sağlam ətraf mühitə verdiyi önəmdən qaynaqlanır. Məsələn, ölkəmiz hələ müstəqilliyin ilk illərində 1995-ci ildə yerin landşafı və biomüxtəlifliyi üzrə Pan-Avropa strategiyası proqramında iştirak edib. Daha sonra Avropa ekoloji proqramına qatılıb. Bu da öz növbəsində Şərqi Avropa, Qafqaz və Mərkəzi Asiya ölkələri arasında ətraf mühitin mühafizəsi sahəsində əməkdaşlıq inkişafında mühüm rol oynayıb. 2003-cü ildə keçirilən Kiyev görüşündən sonra Azərbaycanın həmin proqram çərçivəsində fəaliyyəti daha da artıb. Ölkəmizin fəal iştirak etdiyi ekoloji proqramlardan biri də Xəzər ekoloji proqramıdır. 1998-ci ildə yaradılan bu proqram Azərbaycan, İran, Türkmənistan, Qazaxıstan və Rusiya kimi ölkələrlə ətraf mühitin mühafizəsi məsələlərində əməkdaşlıq etmək zərurətindən irəli gəlib. Siyahını çox uzatmaq olar. Eləcə də Azərbaycan BMT Ölkənin transsərhəd su axarlarının və beynəlxalq göllərin mühafizəsi və istifadəsi haqqında konvensiyanın iştirakçısı olsa da, Ermənistan bu beynəlxalq sənədə qoşulmayıb. Mütəxəssislər bildirir ki, İrəvanın bu konvensiyaya qoşulması Azərbaycan ərazisinə axan çayların çirklənmə risklərinin azaldılmasında mühüm rol oynaya bilər. Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan Haber Global'ın konağı olub.
Türkiye Xarici Siyaset İdarəsinin rəhbəri kanala müsahibəsi zamanı bir sıra regional və beynəlxalq məsələlərə toxunub. Hakan Fidan qeyd edib ki, İsrail ilə İran arasında müharibənin başlanması ehtimalı yüksəkdir. Stat, müharibə başlayandan bəri xəbərdarlıqlarımızı etdik. Demişdik ki, müharibə daha da genişlənəcək. Onun hər an artan davamını görürük deyə nazir qeyd edib. Qəbələdə silahlı insident baş verib. Ov tüfəngindən açılan atəş nəticəsində 3 nəfər güllələnib. Onlardan ikisi ilə hadisə yerindəcə həyatını itirib. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi açıqlama yayıb. İzləyək. Oktyabrın 17-sində saat 20 radələrində Qəbələ rayonunun Zərgərli kəndi ərazisində 1951-ci il təvəllüdlü Gülsadə Məmmədəliyeva və 1979-cu il təvəllüdlü Əlbaba Gəncimovun odlu silahdan açılan atəşlə qətlə yetirilməsi, eləcə də qadının nəvəsi Nurlan Məmmədəliyevin isə xəsarət alması barədə polisə məlumat daxil olub. Araşdırmalarla Əlibaba Gəncimovun ov tüfəngi ilə qadına və nəvəsinə, Nurlan Məmmədəliyevin isə Əlibaba Gəncimova tüfənglə atəş açdığı müəyyən edilib. Cinayət aləti hesab edilən ov tüfəngləri polis əməkdaşları tərəfindən götürülüb. Hadisə şəxsi münasibətlər zəminində baş verib və hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Bakının Xətai rayonu sürüşür. Daha dəqiq desək, Gəncə prospektində torpaq sürüşməsi indi daha da aktivləşib. Sakinlər mövcud vəziyyətlə bağlı narahatlıqlarını ifadə etsələr də qurumlar tamam başqa fikirdədirlər. Sürüşən ərazi isə heç nəyə baxmır, elə öz işindədir. Görünüşə baxılarsa, təhlükə hər an baş verə bilər. Əməkdaşlarımız sözü gedən ərazidə olublar, görək nələrə şahid olublar, baxaq. Torpaq kütləsinin gəlməsi, onun üzərində olan iri tonlarla çəkisi olan qayaların gələcəkdə sürüşüb gələ bilməsi artıq binaya və digər buradan keçən insanların həyatına ciddi təhlükə saçır. Dünən gən oktyabrın 16-sında paytaxtın Gəncə prospekti 97 ünvanında torpaq sürüşməsi baş verib. Sakinlərin verdiyi məlumata görə hündürlükdə çoxsaylı evlərin tikilməsi torpağın yüklənməsinə səbəb olur. Eyni zamanda ərazidə su xətləri və kanalizasiya borusu da riski daha da artırır. Mən burada yaşayıram, burada birinci mərtəbədə, o divarın dalında. Mən axşamdan səhərəcəm bakdan su axdığını görmüşəm, bu bir. Ən qorxulu vəziyyət də o binaların kanalizasiyalarıdır. Heç əslində kanalizasiya yoxdur. Hamısını bıraxırlar bəri torpağın üstünə. O torpaq da başlayır bunu əritməyə, boşaltmağa. Ona görə də belə hadisələr baş verir. Proses illərdir gedirdi. Adiyyatı qurumlara müraciətlər etmişik. Prosesin getdiyini, intensivliyin gözləndiyini, insan həyatına təhlükə olduğunu bildirsələr də adiyyatı qurumlar tərəfindən hər hansı bir tədbir görülməyib. Qaya parçaları şəklində böyük gil torpaqlarda yücü məhlənin, artıq məhlənin böyrünə gəlib düşüb və lap yuxarılara baxsaz, orada da qaya parçalarını görəcəksiniz ki, 4 tonluq, 5 tonluq qayalar var, artıq onların da altı yeyilib, yəni onlar da sürüşüb, yuvarlanıb, gəlib ya insana, ya da ki binaya dəyə bilər. Bununla əlaqədar həm əvvəlki vaxtlarda, həm də dərhal bu barədə müvafiq qurumlara tərəfimizdən məlumat verilibdir və nəzarətdə də saxlayırıq. Və hansı qərar qəbul olunacaqdırsa, qərar veriləcəksə, rayon icra hakimiyyəti olaraq biz də üstümüzə düşən öhdəliyi yerinə yetirəcəyik. Sakinlər deyir ki, bu hündürlükdə evlər var, onlar da torpağın yüklənməsinə səbəb olur. Bəs bu evlər tikiləndə belə bir sürüşmənin olacağı nəzərə alınmıyor? O barədə mən bir söz deyə bilmirəm. Yəni, bizim indi tikilmir ki, bu evlər. Biz onsuz da ki, buna nəzarət yüksək səviyyədə göstərilir ki, qanunsuz tikintilərin planının qarşısını alınmaqdan ötərə. O barədə mən... Yəni, qanunudur da o yuxarıda tikilən evlər? Mən dedim, onu soruşmaq lazımdır, səhər salma və arxitektura komitəsində.
Şəhər Salma və Arxitektura Komitəsi isə deyilənləri təkzib etdi. Qurumun sözçüsü Ramiz İdrisoğlu bildirdi ki, fərdi yaşayış evlərinin tikintisi ilə bağlı razılığı müvafiq icra hakimiyyəti verir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında Geoloji Kəşfiyyat Agentliyinin İdarə Heyətinin sədri Əli Əliyev isə son günlər yağan yağışlar nəticəsində yamacdakı asılı süxur kütləsinin uçmasının sürüşməyə səbəb olduğunu vurğuladı. Onun sözlərinə görə ərazidə ciddi təhlükə yoxdur. Ümumiyyətlə, bu materialla bağlı biraz istədim danışım. Deməli, haradasa sakinlərin bu həyəcanını və bu cür reaksiyaları başa düşüləndir. Siz də diqqət etdinizsə, sujetə torpaq binaya çox yaxın ərazidədir. Yəni, o bənd, o beton konstruksiyalar çətin ki, o təpə uçub gəlsə, onu qoruyub saxlaya bilsin. Yəni, o betonlar onu çətin ki, saxlaya bilsin. Yəni, belə olan halda da üstdəki evlər də Allah qorusun uçub gələcək və o 9 mərtəbəli binada çox böyük ehtimal ki, ciddi bir ziyan görəcək. Bu məsələnin bir tərəfi, yəni vizual olaraq görünən tərəfi. İkinci bir tərəfdən diqqətimi çəkən və mənə maraqlı gələn orada icra hakimiyyətinin şöbə müdürünün reaksiyası idi. Niyəsə əməkdaşımız ona sual verəndə ki, siz o evlər tikiləndə bəs görmürdünüzmü, niyə onların tikintisinə belə icazə verilib? Belə reaksiyası bir təpkisi bir qəribə idi. Sanki üçüncü sualda versə daha sərt reaksiya verəcəymiş kimi elə cavablandırdı. Bilmirəm niyə. Hər halda təbii ki, oradakı evlər tikiləndə orada cavabdeh şəxslərin hamısının xəbəri olub, hansısa bir formada və o evlərin tikintisinə də hansısa bir formada əlbəttə ki, icazə verilib. Amma indi o sualı bu cür yayınıb cavab vermək ki, biz yox, başqa bir qurum cavabdehdir, o qurum da desin ki, yox, biz bu məsələdən doğrudan da cavabdeh deyilik, birbaşa icra hakimiyyətinin tabeliyində və onlara aid olan məsələdir. Yəni, ümumiyyətlə, belə sıxıntılı olanda, biraz hansısa bir dalana dirənəndə sualda, bəzən belə şəxslərin müəyyən sualdan yayınmaq üçün digər qurumların üzərinə atmaq kimi bir təcrübələri var. Və ekologların və Ekologiya Nazirliyinin də verdiyi açıqlama tək ki, biz və ümumiyyətlə sakinlər də yanılmış olaq, təhlükə bizim də düşündüyümüz qədər, onların da düşündüyü qədər olmasın və əslində hər şey qaydasında olmuş kimi olsun. Hər halda, davam edirik və başqa bir materialla 24 saati davam etdirək. Belə, yollar dünyada çoxdur, sayı, hesabı yoxdur. Bostan yolu, bağ yolu, aran yolu, dağ yolu. Bir yol var ki dünyada onu getmirsən hədər, həmişə düşür ya da qoca olana qədər. Xeyr, bu yol məktəb yolu deyil. Qazaxda Azərbaycanın ilk hərbi təyyarəçisi Fərrux Ağa Qayıbovun adını daşıyan yoldan danışacağıq. Buranın sakinləri qocalıb yaşlansalar da gözlərinə çanılan bu yolu, bu küçəni elə belə bərbad, yararsız halda görüblər. Maraqlıdır, bu yol görəsən hansı səbəbdən aidiyyəti qurumların gözündən iraq, könlündən də qıraq düşüb. ...35 il, 40 ildir biz burada yaşayırız. 35-40 ildir. Bu vəziyyətdə? Bu vəziyyətdə. Bak bu gördüğünüz hələ bu abadlıq işlərini də biz özümüz görmüşük. Küçənin ikisi zulümatda qalıb. Bunu bilmirik kimə dərdimizi deyək. Fərrux Ağa Qayıbov küçəsi. Qazağın mərkəzində yerləşən, yəni mərkəzi küçələrindən olan bu küçənin vəziyyəti acınacaqlıdır. Baxın, mərkəzi küçənin demək olar ki, hər yeri bax belə palçıqlı vəziyyətdədir. Eyni zamanda küçənin problemlərini saymaqla bitmir. Bu küçə gecə saatlarında qaranlığa qərq olur. Burada yaşayan sakinlər deyir ki, biz saat 8-dən sonra evdən çölə çıxa bilmirik. Çünki küçədə itlər doluşur, eyni zamanda qaranlıq olduğu üçün hərəkət eləyə bilmirik. İşıq dirəkləri də buranın bir ayrı dərddir. Baxın, işıq xətləri çoxdandan çəkilən xətlərdir. Bax, bu dirək, bəlkə də, nə bilim, mən uşaqlıq vaxtlarımdan, yəni balacalı vaxtlarımdan gördüyüm, bax, bu dirək hələ də Qazağın mərkəzi küçəsində qalır. Nə buna baxan yoxdur, nə də ki, bu küçənin dərdinə əlac sapan yoxdur. Bu küçənin vəziyyətini təxminən 3 ay əvvəl biz işıqlandırmışdıq. 3 aydan sonra yenidən gəldik ki, küçənin vəziyyəti ilə tanış olaq, vəziyyət yenə də olduğu kimi qalır. Acınacaqlı vəziyyətdə, gecə saatlarında zülmət vəziyyətdə. Küçənin ikisində işıq var. Küçənin o baş tərəflərinin ikisində də işıq var. Bizdə işıq yoxdur. Gəlirlər, arada qazıyırlar, çıxırlar, gedirlər. Yenə yağış yağdı, biz bu bataqlıqda yaşayırıq. Günümüz budur. Heyvan saxlayırlar, heyvanın peyni axır yağışla barı var, küçədən gedir. İyidən durmaq olmur.
Bilmirik kime müraciət edəyik. Heç kəs də baxmır bu dərdimizə. Bax yolumuzu çəkin görün nə vəziyyətdir. Burada yaşayırıq elə yolumuz bu vəziyyətdədir. Belə yollarla gedib gəlirik uşaq. Nəvələrimizi məktəbə apara bilmirik. Palçığa batırıq. Dəfələrlə müraciət olmağına baxmayaraq sadəcə rayon icra başçısı tərəfindən məlumat verilir ki, bizə pul ayrılmayıbdı. Dövlət tərəfindən pul ayrılsın, biz də bu yolları bərpa eləyək. İndi nə vaxta qədər bu çəkəcək biz bilmirik. Öz cimizlə bizlər, bax, xırdı, filandı, hamısı. Sonra, məsələn, o vaxtı biz yazdıq, işıq dərəsinə ki, bu 10 minlər keçirdi, onsa boş eləmədilər. Dedilər, qanuna uyğun çəkildi. İtlər çoxdur burada. Gecə evdən eşyə çıxmaq mümkündür. O qədər sahibçilər var, kəndlərdən gətirməmişsin, bura. Mümkündür. Məsələ ilə bağlı üst tutduq Qazax rayon icra hakimiyyətinə. Nəinki müsahibəyə, çəkiliş aparmağa belə icazə verməyən qurum nümayəndəsi bizdən rəsmi məktub tələb etdi. Vətəndaş şikayəti əsasında mövcud problemlərə aydınlıq gətirmək istədiyimizi dəfələrlə izah etsək də, suallarımız cavabsız qaldı. Aylardır həllini gözləyən yolların aqibəti kimi. Bu da ayrı bir yoldur, bu da ayrı bir variantdır. Biz müraciət edirik ki, açıqlamalıq, deyirlər ki, yox gərək rəsmi müraciət ola, nə bilim, məktubla filan. Yəni, media nümayəndələrinə belə açıqlama verən bir qurum, idarə, görün indi vətəndaşlara hansı reaksiyanı verəcək, indi özünüzü təsəvvür edin. Siz elə bilirsiniz ki, Venesiya təkcə İtaliyadadır? Əlbəttə yox. İndi sizə Gəncədə elə bir küçəni təqdim edəcək ki, Venesiya onun yanında toya getməlidir. Yəni, heç olmasa Fenisiyada qayıq filan var, yəni küçələrdə gəzməyə olur yəni bu qayıqla filan. Burada heç o da yoxdur. O da olmadığından adamlar ancaq çəkmələrlə küçəni keçməli olurlar. O da təbii ki, çəkmə tapsalar. Ayda, səhvələ bilərsən, keçərdir. Suyun dərinliyi bir 70-80 santı var. Bütün qəsəbənin axan suları gəlib burada yerləşir. Buradan getməyə yeri yoxdur. Bütün bünövrəsi hamısı suyun içindədir. Gəncə şəhəri, Məhsəti qəsəbəsi, Şəhid Müşfiq Azgözəlov adına küçə gecə boyu yağan yağış. Burada vəziyyəti yenidən dözülməz. Həddə çatdırıb və demək olar ki, intensiv yağışlar zaman hər dəfə bu küçədə ona yaxın ev eyni aqibətlə üzə qalır. Yolda yaranmış gölməsə keçilməz olduğundan sakinlər yolu hər iki tərəfdən bu cür kəndirlə bağlayırlar. Bu evlər hamısı suyun içindədir. Bizi hamısı satdığa qoyubdur. İstəyir ki, çıxa gedə bu suyun əlindən. Valla uşağımız məktəbə gedə bilmir. Məktəbdən şikayət gəlir ki, belə-belə. Nə taksi gedir, heç nə girə bilmirik, çıxa bilmirik. Bu zulümdə. Ədiyalları. Bax. Ki gəlib bu yüzə keçməsin. 37 dəfə düz yoldaşım da, özüm də getmişik icra həkimətinə. İcra qaçın ki, izlənir. Bir dəfə çıx deyilən ki, düzələcək ya düzəlməyəcək. Gecədən yağan yağış, bax, hələ azalıb, nədir ki bu? Hələ indi azalıbdır. 2 gün, 3 gün, bax, bu su belə davam edəcək bizim qapıda. O küçənin suyu axacaq, gələcək, buradan da keçir qonşulara belə. İllərdir həllini tapmayan problemlə bağlı Gəncə Şəhər İcra Hakimiyyətindən bildirilib ki, hazırda içməli su və çirkab su sistemlərinin yenidən qurulmasını hədəfləyən layihə həyata keçirilir. Layihənin Məhsəti qəsəbəsində də icrasından sonra mövcud problem həllini tapacaq. Hər dəfə də belə sosial problemlərdə biz o layihənin bir addımlığında oluruq. Gəlirik düz onun yaxınına çatırıq, amma niyəsə o layihə hələ ki icra olunmamış olur. Yəni, biz problemin tam olduğu episentra gedib çıxmış oluruq. Soruşanda deyirlər ki, yaxın vaxtda bir layihə olacaq, o layihədə baxaq görək nə edirik. Bilmirəm, görə indi yaxın vaxtda bu layihə nə vaxt icra olunacaq ki, o yazıq sakinlər bu vəziyyətdən də bəlkə bir ağ günə çıxalar. Kah yağış, qar boran, kah külək, indi də vampir kəpənəyi. Cənub bölgəmizin sakinləri sitrus meyvələrini cənginə alan həşratlardan necə deyirlər, bezar olublar. Bilmirlər dərdlərinə, daha doğrusu ağaçların dərdinə necə əlat tapsınlar. Təbii ağaçlara daraşan bu həşəratlar onun məhsuldarlığına da birbaşa təsirsiz ötüşməyib. Əkinçilər indi pis vəziyyətdədirlər, yaranan bax bu çətin vəziyyətdən də çıxış yolu axtarırlar. Bax, görürsünüz, bu qarışqa var. Bu qarışqa, bu ağacları bu günə qoyur bu da. Bütün yarpaqda var. Astaranın sitrus bağlarında xəstəliklər geniş yayılıb.
Fermerlerin sözlerine göre buna sebep bölge için karakterik olmayan yeni həşarat növünün ağacları kütləvi surette məhv etməsidir. Yarpağın alt hissesine bakın, görürsünüz, onlar yumurtalarını koyublar. Görürsünüz, ve bu yarpağın üzerinde, bunlar da yarpağın tənəffüsünün mənfi təsiri. Çünkü burada yerleşen ağızlı gücelerini kapıyorlar. Yarpağın üstünde de görürsünüz, burada lakalar, qara lakalar var. Bu da yarpağın güneş enerjisi almasına ve fotosintez getmesi ləngidir. Ağacları pişkinə koyur. Ben şahsen ağaclara 7 dəfə derman sermişim. Dermanın özün təsiri yoxdur. Məhsul da tökülür yerə. Mesela için keçen yıl bu ağacın üstünde 800-900 ben limon derirdim. Şimdi bunun üstünde 30-40 tane limon yok. Kıymetlere çok tesiri var. Keçerleri limonun birini bir 30-40 köbeye satırdık. Şimdi hiç 10 köbeye de satabilmiri alanda yoktu. Rago olan bir darman var. Biz de derler rago. Ama 15 cürit sortu var onun. Yani her sorttan almışam, her sorttan da istifade eləmişim. Xeyri yoktu. O kadar onun dibindeki olan haşaratlar çoxalıb ki, ücret hamin haşaratlar o öz meyveni qurudur. Meyve öz qurur, dibdən qurudur, düşür yerə. Bu vampir kəpənəyidir. Vampir kəpənəyi ağacların yarpaqlarında və cavan budaqların üzerinde oturarak yarpağın şirəsini surur, cavan gövdələrin şirəsini surur və onların qurumasına sahib olur. Avrupa Birliyinin təlimləri var burada Astara rayonunda və həmin təlimlərdə biz iştirak edirik. Ve orada onlar, yani bağlar kompleks şekilde, bütün bağlar eyni vaxt darmanlandığında haşaratların kaçmağa yeri olmur. Ama bizde mesela kentte insanlar dedi ki, bir qonşu darmanlayır, diğer qonşu darmanlamır. Ve haşaratlar həmin vaxtı köçür qonşunun hayatına ve yeniden de əksinə qayıdır, yan ağacın üzerine oturarak yeniden öz hayatını devam edir. Ona göre de onların kökünü kesme olmur. Fermerler bildirirler ki, hazırda bağlarda məhsulun yarıdan çoxu məhv olub. Belə ki, ötən illerde her bağdan 5-10 ton sitrus meyvesi götürülürdüsə, bu il məhsulun 1-2 ton olacağı gözlənilir. Bu isə təsərrüfat sahiblərinin ciddi ziyanla üz-üzə qalması deməkdir. Belə olan halda da əkinçilər, fermerlər, təsərrüfatçılar qalırlar çıxılmaz vəziyyətdə. Məsul arasındadır ki, onlar indiyə qədər belə bir harmla qarşılaşmayıblar. Yəni, özlər dedilər ki, müxtəlif dərmanlardan istifadə edirlər, amma qarşısını ala bilmirik. Hər halda yaxşı olardı ki, bəlkə də öz təsərrüfatlarını sığorta ilə sığortalasaydılar, müəyyən mənada bunun qarşılığında bir maddi ehtiyaclarını qarşılaya bilərdilər, sığortadan bəlli bir maliyyə vəsaiti ala bilərdilər. Davam edəcəyik. Bildiyimiz kimi 17 oktyabr Füzuli şəhəri günü kimi qeyd olunmağa başlayıb. Artıq bu ildən gün boyu davam edən silsilə tədbirlərin ardınca ilə Füzuli'də bu tədbirlər keçirilib. Füzuli şəhəri 1-ci yaşayış məhəlləsinin ərazisində bayram təntənəsi yaşanıb. Sakinlərin və Füzuli şəhərinin qonaqlarının iştirakı ilə yekunlaşan gecənin sonunda Müslüm Maqamayevin ifasında səsləndirilən Odlar ölkəsi mahnısının sədaları altında atəşfəşanlıq olub. Gəlin baxaq. Bəli, 4 il əvvəl də bax bu cür həyəcanlıydıq. 4 il əvvəl də bax bu günləri böyük coşku ilə gözləyirdik. Şükürlər olsun. Vətən müharibəsini isə bu gün artıq 22-ci gününə keçid alırıq. 4 il əvvəl bu günlərdə ordumuz 30 il həsrətlə baxdığımız tarixi bir yerin, Xudafərin körpüsünün azad olunmasına bu gün nail olur və Araz çayının üstündə Xudafərin körpüsündə 30 il sonra Azərbaycan bayrağı dalğalanmağa başlayır. Həmin gün daha nələrinə yadda qaldı, gəlin materialı izləyək. Oktyabr 2020-ci il. Ərazi bütövlüyümüzü bərpa etmək üçün çıxdığımız şərəfli yolun 22-ci günü. Bugün həm də müstəqilliyimizi bərpa etdiyimiz tarixdən 31 il keçir.
Birinci Vice-Prezident Mehriban Əliyeva öz sosial şəbəkə hesabında xalqımızı bu əlamətdar gün münasibəti ilə təbrik edir. Elə xalq da böyük ruh yüksəkliyi ilə irəliyən ordumuzdan məhz bu gün möhtəşəm xəbərlər gələcəyinə əmindir. Həm mənəvi psixoloji, həm də maddi texniki təminatı ən yüksək səviyyədə olan ordumuzun qarşısında duruş gətirə bilməyən düşmən isə yenidən imdad diləyir, özünün pozduğu atəşkəsin bərpası üçün yalvarışa düşür. Bir daha xoş niyyətimizi nümayiş etdirərək, humanizm prinsipləri əsasında humanitar atəşkəsə razılıq veririk. Ordumuz əməliyyat ərazisində humanitar atəşkəs rejimini tam təmin etməklə cəsədlərin toplanması və əsirlərin dəyişdirilməsi üçün lazımi şərait yaradır. Təəssüf ki, Ermənistan Silahlı Qüvvələri razılıq elan olunduqdan dərhal sonra Cəbrayıl şəhərini, eləcə də Araz çayı boyunca yerləşən işğaldan azad olunan kəndlərimizi, həmçinin Gədəbəy və Tovuz rayonlarındakı mövqelərimizi mina atan və artilleriya qurğularından atəşə tutur. Səhər saatlarından Ağdərə, Füzuli, Hadrut və Cəbrayıl istiqamətlərində hücuma keçməyə cəhd göstərir. Təbii ki, bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülür, düşmənin xeyli sayda texnikası və canlı qüvvəsi məhv edilir. Füzuli ərazisində Ermənistan ordusunun hərbi hissəsi, həmçinin bütün texnikaları, döyüş sənədləri ələ keçirilir. Əskərimizin iti qovan kimi qovduğu düşmənin son qüvvə olaraq səngərlərə atdığı xüsusi təyinatlılar da ordumuzun həmlələrinə tab gətirməyərək geri qaçır. Bütün bunlar azmış kimi azğın düşmən günorta saatlarında Xızır rayonunun ərazisindəki xam net və kondensat ixrac edən kəmərləri hədəf alır. Hərbi hava qüvvələrimiz düşmənin Xızıya atdığı S-300 raketini zərərsizləşdirir. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Əl-Cəzirə kanalına müsahibəsində Ermənistanın müharibə cinayətləri, mülki əhalimizə qarşı törətdiyi vandalizm və terrorizm aktları barədə ətraflı məlumat verir. Qeyd edir ki, Ermənistanın hərbi siyasi rəhbərliyi bu cinayətə görə tam məsuliyyət daşıyır. Elə həmin gün qardaş Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğan da ermənilərin hərbi cinayətlərini və buna göz yumanları qınayır. Türkiyənin Azərbaycanın haqq davasında yanında olduğunu bildirir. Azeri kardeşlerimiz işte işgal altındaki bu topraklarını kurtarmanın mücadelesini veriyorlar. Rabbim yardımcıları olsun. İnanıyorum ki işgal altındaki bu toprakları Ermenilerden alacaklar ve kurtaracaklar. Ve duadayız. İnşallah bunu da başarıyla götürsünler diyorum. Ateşkes ilan edildi bu gece. Ama ateşkesi Ermeniler yine bozdu. Ve tekrar saldırmaya başladılar. Bütün bu gerçekler ortadayken Batı ses çıkarıyor mu? Çıkarmıyor. Türkiye ses çıkardığı zaman Türkiye'ye bak ya. Hiç de sessiz durmuyor diyorlar. Durmayacağız. Biz hakkın ve aklının yanında yer alacağız. Müharibənin 22-ci günü ordumuzun Cəbrayıl istiqamətində mövqelərinə aviazərbələr endirməyə cəhd göstərən düşmənin növbəti Su-25 hücum təyyarəsi, ardınca Horadiz istiqamətində taktiki pilotsuz uçuş aparatı sıradan çıxarılır. Belə bir tarixi gündə Prezident İlham Əliyev xalqımıza növbəti qələbə müjdəsini verir. Tarixən Azərbaycanın şimalı və canıbını birləşdirən Xudafərin körpüsünün üzərində 27 ildən sonra bayrağımız ucaldılır. Qarabağda parlaq qələbələrə imza atan müzəffər ordumuz bu dəyərli abidəni özümüzə, əsl sahibinə qaytarır. Beləliklə, 2020-ci il oktyabrın 18-i tariximizə daha bir şanlı gün kimi yazılır. Həmin gün Cəbrayılın Xudafərin qəsəbəsi ilə yanaşı, Hacılı, Hacı Saxlı kəndləri də işğaldan azad edilir. Möhtərəm cənab prezident, cənab ali başkomandan, əmrinizə uyğun olaraq mərz edirəm ki, Xudafərin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycandır. Bəli, 44 günlük zəfər yolunun məhz növbəti bir gününə nəzər salmış olduq. 22-ci günüydü bu. Və beləliklə 24 saatı yekunlaşdırırıq. Gün bitdi və yeni gün elə 24 saatla başlayır. Xəbər təqdimatçınız Xəyal Orucoğlu idi. Sabah eyni vaxtda görüşmək ümidilə, hələlik.